dedi. Yermeni kim idi bizim o cür oğlanlarımızı apara başla oynasa? Abi be qeyrətlər, ax xainlar. Sən Hikmət Həsənov. Ay alçaq, ay Zakir Həsənov. Ay bu oyunu qurar alçaqlar. Abi be qeyrətlər, ay şərəfsizlər. Şərəfli erməniyə satan uğraşlar. Şərəfli rusa satan uğraşlar. Siz bir ana qədər qeyrətiniz yoxdur. Ay qeyrətsizlər. Mən burada Erdoğana müraciət edirəm. Bu alçaqları yığışdırın bu qeyrətsizlər. Bütün xalq sizləndir. İnanın bütün Azərbaycan xalqı, Erdoğan Türkiyə sizə, sizə görə biz yaşayırıq ki, nə baxsa sən bir, ha baxsa bu qərarı verib bizim yanımızda olasınız. Erdoğana müraciət edirəm burada. Əl-ələ verin bu dövləti qutarın. Bu xalqı qutarın. Biz bir xalq olaraq yoxuq biz. Bizi məhv ediblər. Aydın.